Hər kəsə salam. Bugünkü mövzumuz şagirdlərin çətinlik çəkdiyi, ancaq birlikdə asanlıqla anlayaraq öyrənəcəyimiz Mol-Avogadro qanunu olacaq. Nəyə görə şagirdlər mol anlayışında çətinlik çəkirlər? Çünki gündəlik həyatımızda biz bunu eşitmirik, bəhs etmirik bunun haqqında. Məsələn, mən sizə desəm ki, 1 kiloqram gedin pomidor alın, biləcəksiniz. 10 metr parça al, paltar tikdirəcəm, biləcəksiniz. Amma desəm ki, 1 mol gündəlik həyatda istifadə olunmur. Yalnız bu da bir ölçü vahididir. Təkcə kimyada istifadə olunur. Biz kimyada daha çox atomlardan bəhs edirik və atomlar da kiçik hissəciklərdir. Ona görə də ölçü vahidi kimi də moldan istifadə olunur. Rəqəmlər də böyükdür. Gündəlik həyatımızda ona görə istifadə eləmirik. Yalnız kimyada rastlaşdığımız bir anlayışdır mol. Gəlin bəs molu necə yadda saxlaya bilərik? Əlaqələndirsək, anlasaq, asanlıqla yadda qalacaq. Bir kasetdə 30 dənə yumurta olur. Bunu biliriksə, deməli moldu asanlıqla öyrənəcəyik. Bir kasetdə 30 dənə yumurta olur. Mən desəm ki, 2 kaset olacaq 60 dənə yumurta. Desəm yarım kaset, bir kasetdə 30-dursa, yarım kasetdə də 15 dənə olacaq da. Molda da 1 mol 6,2 vurulsun 10^23 say tutur. Elə bilin ki, bir molda bir qabdır. 6,2 vurulsun 10^23 say tutur. Bir kaset yumurta, bir kaset daş. Siz bildiniz ki, hər ikisində də 30-30'dur. Amma bunların kütlələri eyni ola bilərmi? Bir kaset yumurta ilə bir kaset daşın kütləsi eyni olar? Xeyr. Eynən kimyada da belədir. 1 mol karbon, 1 mol da magnezium götürək. 1 mol karbon. Bir qabda o 1 molluq qabımız var və karbon nə qədər say tutacaq? 6,2 vurulsun 10^23. Magnezium o da 6,2 vurulsun 10^23. Bəs bunların kütlələri eyni olacaqmı? Bir kaset yumurtada da, bir kaset daşda da 30 dənə olur, düzdür, say olaraq. Bunların kütləsi eyni olur? Xeyr. Eynən karbonla magneziumun da kütləsi eyni olmayacaq. 1 molu onun nisbi atom kütləsini göstərir. Karbonun kütləsi 12, magneziumun isə 24-dür. Deməli, 1 mol karbonun sayısı 6,2 vurulsun 10^23. 1 mol magneziumun da sayısı 6,2 vurulsun 10^23. Kütlələri isə fərqlidir. 12 onda da magneziumda da 24. Bir də var ki, deyəlim ki, götürmüşük 1 mol karbon qazı. 1 mol karbon qazında bəs say necə olacaq? Təbii ki, yenə 6,2 vurulsun 10^23. Sadəcə götürdüyüm bu dəfə molekuldur. Ona görə də 6,2 vurulsun 10^23 onun molekul sayını göstərəcək. Elə bilin ki, bir kasetdə sushi götürmüşük. Neçə dənə sushi olacaq? 30 dənə, düzdür? Kasetimiz 30 dənədir. Mən orada deyə bilərəm ki, 30 dənə düyü, xeyr, onun içidir də, düyü çox olacaq axı. Mən sushi sayını deyə bilirəm orada 30 dənə. İndi bu da elədir. Karbon qazı götürmüşəmsə 1 mol, o qabım 6,2 vurulsun 10^23 tutur. Amma götürdüyümdən tutur da. Götürdüyüm nədir? Molekuldur axı. Ona görə də 1 mol karbon qazı desəm, 1 mol su desəm, ümumiyyətlə molekuldan gedirsə söhbət, artıq o molekulun sayını göstərəcək. Bu da deməli nə oldu? 6,2 vurulsun 10^23 sayda molekul tutdum. Birinci gəlin bir baxaq görək, atomla molekulu fərqləndirə bilirikmi? Baxın, əgər bir elementdirsə, bu atomdur. Birdən çoxdursa, artıq molekuldur. Məsələn, karbon qazı, CO2 molekulu, su molekulu, oksigen molekulu, hidrogen molekulu birdən çoxdursa, artıq olacaq molekul. Birdirsə atom. Bunu fərqləndirə biliriksə, deməli asanlıqla da sualları cavablandıra biləcəyik. Gəlin baxaq, karbon qazından molekul, 1 molunda molekul sayı, atom sayı. 1 mol karbon nə qədər molekul tutdu? 6,2 vurulsun 10^23. Bəs nə qədər atom tutdu? Baxırıq. Bir karbon atomu var, 2 dənə də oksigen atomu var. Neçə dənə atom var ümumi? 3 dənə. Bunun bir dənəsində 3 dənə atom var. Axı biz dedik 1 molda molekul sayı 6,2 vurulsun 10^23'dür. Deməli, atom sayı deyəndə artıq bunu 3'ə vurmalıyıq. 3 vurulsun 6,2 vurulsun 10^23. Kütləsi. Biz dedik ki, nisbi atom kütləsini göstərir atomda. Molekulda da nə olacaq? Nisbi molekul kütləsini göstərəcək. Baxırıq, karbon 12, oksigen 16 vurulsun 2. Toplam nə oldu? 44. Kütlə də olacaq 44 qram. Bu qədər sadə. 1 mola görə biz deməli nələri bildik? 1 mol götürdüyümüz maddənin əgər atomsa nisbi atom kütləsini, molekulsa molekul kütləsini göstərir. Məsələn, karbonsa 1 mol 12 qram. Karbon qazıdsa 1 molu 44 qramdır. Say. Əgər atom götürmüşəmsə, karbon məsələn, karbon atomu sayı
Na qədər. Yəni alt tam yüzdəki vurulsun onsuz da 23. Molekul sayı, məsələn, əgər molekul götürmüşəmsə, artıq bu molekul sayını göstərəcək. Ya alt tam yüzdəki vurulsun onsuz da 23. Alt tam yüzdəki vurulsun onsuz da 23-ü Avogadro tapıb, ona görə də Avogadro ədədi adlanır və n sayda axı n Avogadronun adı ilə əlaqədar olaraq NA şəklində qeyd olunur. Avogadro həmçinin bildirib ki, qazlar eyni temperatur, eyni təzyiqdə, eyni həcmi tuturlar. O müəyyən edib ki, normal şəraitdə bütün qazlar 22,4 litr həcm tuturlar. Bəs normal şərait nədir? Normal şərait 0 dərəcə Selsi və 1 atmosfer təzyiqidir. Bəzən yaddan çıxır ki, normal şərait nədir? Adi şərait nədir? Normal şərait, yəni mənfiyə düşmürük də, şaxtaya düşmürük 0 dərəcə. Adi şəraitdə hansı ki, insanlar üçün adi temperaturdur. Kondisionerdə də çox vaxt o temperatur qoyuruq 20-25 dərəcə aralığı. Yəni adi temperatur odur. 0 temperatur da normal şəraitdir. Bəzən suallarda verirlər, elə temperaturla bağlı verirlər qaz halını. Yəni onu biləsiniz ki, 0 dərəcəni nəzərdə tutun 22,4 litr üçün normal şərait 0 dərəcədən 22,4 litr həcm tutur bütün qazlar. Ona da molyar həcm deyilir. 22,4 litr molyar həcm VM şəklində yazılır. Gəlin indi misallara baxaraq daha da möhkəmləndirək mövzunu. Belə bir məsələyə baxaq. 12,4 vurulsun 10^23 sayda karbon qazı molekulu neçə moldur? Gəlin, soruşuldu. Nə edəcəksiniz? Dediyinə x qoyursunuz və biz bilirik ki, sayın tərəfində say yazmalıyıq və altdan 102 vurulsun 10^23 molekul 1 moldadır. Onda verilən sualdakı x-dır və bu bildiyimiz riyaziyyatdan tənasübdür. Çarpaz şəkildə vururuq və bunu elə belə ixtisar aparsaq, yəni 12,4 vurulsun 10^23 bölürük altdan 102 vurulsun 10^23-ə deyəcək 2 mol. Neynədik? Bunu buna böldük, düzdürmü? İndi düstura baxaq. Mol, mü hərfi ilə işarə olunur. Düsturu n bölünsün n-adır. Həqiqətən də verilən rəqəmi biz neynədik? Na-ya böldük də, Avogadro ədədinə böldük. İndi başqa bir suala baxaq. Məsələn, 88 qram karbon qazı neçə moldur? Bax, soruşur 88 qram neçə moldur? X mol. Biz bilirik ki, qramın altında qramı yazmalıyıq. Karbon qazının da kütləsi 44-dür. Nə vaxt 44-dür? 1 molda. 1 molda 44-dürsə, 88-də x-dir. O da neyinirik? Çarpazdır da. 88-i 44-ə bölürük. Deyir ki, neynədik? 88-i böldük 44-ə. Düstura baxaq indi. Verilən ixtiyari kütləni böldük molekul kütləsinə, MR-nə. Yəni, məsələ həll edərkən düsturdan da istifadə edə bilərsiniz, tənasübdən də istifadə edə bilərsiniz. Mən deyərdim ki, tənasüb daha rahatdır. Amma bəzən bəzi suallarda düstur çıxartmaq lazım olur. Ona görə də düsturda bilmək lazımdır. Kör-köranı əzbərləmək yox, anlayaraq bilmək lazımdır ki, düstur hardan çıxır. Digər suala baxaq. Məsələn, 44,8 litr karbon qazı neçə moldur? Bax, nə deyirəm, 44,8 litr neçə moldur? Litrin altına litr yazırıq. Biz bilirik ki, bütün qazların 1 molu 22,4 litr həcm tutur, düzdürmü? Yazıram 22,4 litr 1 moldur. 44,8 litr də x moldur. Və yenə də tənasüb şəklində həll edirik. 44,8-i bölürük, yəni 22,4-ə. Baxırıq ki, həqiqətən də verilən həcmi böldük molyar həcmə. Düsturumuz da bu. Böləndə də nə olurdu? Burada 2. Yəni bu qədər sadə, bu qədər asandır. Verilənə hansı sualı verirsə qabağına x, aşağısına da neyi istəyirsə ona uyğun yazırıq. Bir sualda mən sizə ünvanlayım. 90 qram su neçə moldur? 90 qram suda neçə atom var? Şərh bölməsində cavablarınızı gözləyirəm. Mövzumuz bu qədərdir. Deməli, bir kaset yumurtanın bildiksə 30-dur. Bir kaset yumurta 30 say tutur. 1 molda altdan 102 vurulsun 10^23. Elə bilin ki, 1 molda bir qabda altdan 102 vurulsun 10^23 say tutur. Yəni, bunu bilməklə asanlıqla mövzunu bütün suallarını həll etmək olar. Anlamaq kifayətdir ki, bu mövzunu asanlıqla işləyəsiniz bütün testlərini. İnanıram ki, anlaşılan olar mövzumuz. Növbəti videolarda görüşmək ümidi ilə sağ olun.